Paris 2024 yay olimpiya oyunlarının çempionu Zelim Kutsayev onu titul qazanmağa sövq edən maraqlı məqamı açıqlayıb. Bunu idmançının özü paylaşıb. O bildirib ki, Paris 2024-ün təşkilat komitəsinin təşkil etdiyi olimpiya medallarının təqdimatı mərasimindən bu mükafatı gözaltı edib. Oyunların mükafatları ilk dəfə təqdim olunanda telefonumla qızıl medalın şəklini çəkdim. Onu qazanmaq ümidi ilə tez-tez baxırdım. Mən bunu bacaracağıma inanırdım. Sonda hər şey alındı. Əslində yarışın çətin keçəcəyini bilirdim. Hər qarşılaşmaya yalnız qələbə üçün çıxırdım. Məşqçilərimə də bildirdim ki, öləcəm, amma görüşlərimdən qalib ayrılacam. İki qızıl medal əlbəttə ki, bayramdır. Son iki ayda dünya çempionatı və olimpiya oyunlarında qızıl medal. Hidayətdə olduğu kimi, bunu kim düşünə bilərdi? Biz onunla ruhən çox yaxınıq, birlikdə məşq edirik. Əgər bu cür davam etsək, bir-birimizə dəstək versək, gələcək yarışlarda hər şeyi bacara bilərik. Növbəti hədəfimiz Los Angeles 2028 yay olimpiya oyunlarıdır. Orada görüşənə dək. Qeyd edək ki, Azərbaycan cüdoçusu finalda İlya Sulamanidzeyə qalib gəlib.